Salam. Sizləri Unudulmuş Tarix adlı sur kanalında xoş gördük. Biz ubbu kökünün təhlilinə davam edirik. Qeyd etdiyimiz kimi, ub sözü qədim türkçədə, ön türkçədə yeraltı suyu ifadə etmişdir və onun saiti sağa keçən bu kökündən biz bulud, bulaq, buxar, buz balıq, palçıq kimi sözlərin formalaşdığını gördük. Və həmçinin bu kökündən ingilis dilində water, rus dilində voda sözünün, fars dilində ab, abu sözünün formalaşdığını, yəni su sözünün formalaşdığını gördük. Və biz rus dilinə baxdıqda su içmək mənasında pey sözünün olduğunu görürük. Bu necə baş vermişdi? Biz dillərin yaranma mexanizminə baxdıqda görürük ki, ön türk dili iki səslı sözlərdən formalaşıb, bu zaman kök dil olmuşdur. Daha sonra iki səslı sözlərdən bir hissə şəkilçiləşmişdir. Və bu zaman şəkilçiləşən dillər özü iki hissiyə, flektiv və iltisaqi dillərə bölünmüşdür. Və həmsinin bu zaman yeni bir mexanizmdə baş vermişdi. Məsəl üçün biz buna Dədə Qorqud dastanında da rast gəlirik. Quşquşlamaq, o ov vovlamaq. Yəni isim özü həm də fel kimi işlənirdi. Və dillərdə bəzən sözlərin yaranması bax bu mexanizmlə baş vermişdir. Və eyni məntiqin davamı kimi bəzən isimlər feylləşdirilirdi. Rus dilində bu sözündə pey sözü formalaşmışdır. Yəni bu sözü Türk dilinde su sözünün sinonimiydi ve eyni ilə su sulamaq, yəni su içmək mənasında rus dilində bu kökündən pey sözü formalaşmışdır. Lakin biz ingilis dilinə baxdıqda isə içmək sözünün drink olaraq işləndiyini görürük. Və bu zaman növbəti bir sual yaranır. Yaxşı. Türk dilində içmək sözü var. Rus dilində su sözünün sinonimi olan bu kökündən peysozu formalaşmışdır. Bu zaman ingilis dilində olan drink sözü necə formalaşmışdır? Qeyd etməliyik ki bəzən eyni mənalı, yaxın mənalı sözlər zamanla bir qövümdə daha üstünliyə malik olmuşdur. Digər qövümdə isə o söz ya Zamanla işləkliyini itirmişdir və ya ümiyyətlə unudulmuşdur. Və biz ön türk dilində udtu kökündən ud, udmaq sözünün və tu, tüpürmək, tükürmək sözünün formalaşdığını görürük. Yəni bunlar bir-birinin ziddi olan sözlərdir. Udmaq sözü günümüz türkçəsində hansısa nemətin çeynələrək yildikdən sonra udulmasını nəzərdə tutur. Lakin Ümummilikdə baxdıqda yemək və udmaq eyni mənalı sözlərdir. Hətta günümüz Türkiyə türkçəsində yudumlamaq mənasında söz işlənir ki, yudumlamaq suyun içilməsini nəzərdə tutur. Və həmin ud sözü ingilis dilində it olaraq qarşımıza çıxır. Yəni inglislilər yeməyin yeyilməsini it olaraq deyir. Yəni Öt türkçədə udmaq mənasını ifadə edən ud sözü fonetik dəyişimlə, sait fonetik dəyişimi ilə ingilis dilində it olaraq yemək mənasında işlənmişdir. Həmin it kökündən içmək mənasında drink sözü formalaşdırılmışdır. Və türk dilində yimək və çeynəməklə bağlı sözlərin təhlilinə də qarşıda ayrıca dəyənəcəyik. İstəmirəm ki bu video İzləyicilər üçün olduğundan artıq informasiya ilə yüklənmiş olsun. Və biz ubu kökünün təhlilləri zamanı başqa bir məqamada rast gəlirik. Türk dilində olan ubu çökündə bu sözü isti sözünün kökü olan is ilə birləşərək biş sözü formalaşmışdır. Bişirmək. Yəni hansısa nemətin Suda bişirilməsini nəzərdə tutmuşdular əslində bişirmək. Biş. Bişirmək sözü bizə nəyi verir? Biz s s-sin ts fonetikasıyla dəyişmə ilə qarşımızda pet sözünün formalaşdığını görürük. Pet sözü rus dilində çobanı ifadə edir. Və ya biz fırın sözünə baxdıqda əslində fırın sözünün də u bu kökü ilə formalaşdığını görürük. Biz nə demişdik? Bu səsi baza səs olmuşdur, daha sonra o p, v, f səslərinə çevrilmişdir. Dolası ilə fırın sözü də biş söz kökü ilə bağlıdır. Və biz həmçinin rus dilinə baxdıqda varit sözünün ingilis dilində boil sözünü qaynamaq, qaynatmaq mənasını verdiyini görürük. Yəni suda qaynamaq mənasını ifadə edən bu iki söz əslində ubu kökü və biş sözü ilə bağlıdır. Və biz həmçinin dilimizdə biş sözündə bunun flaşması ilə fəs fəsali sözünün olduğunu görürük. Fəsəli türklərin undan hazırlanan Ən qədim, ənənəvi çörəklərindən biridir. Təsadüfdür mü? Peş, fəsəli, pet və fırın. Və biz həminsinin Azərbaycanda olan qədim yeməklərdən birinin adının piti olduğunu görürük. Əslində təhlillər bizə bunu deməyə əsas verir ki, Peş sözündə s-nin zamanla zılaşması, tılaşması ilə bu bişib biti formasına çevrilmişdir. Bu rəsmdə gördüyünüz Azərbaycanın milli yeməyi olan pitidir. Və həmçinin diqqət etməliyik ki, Azərbaycanda digər bir milli yeməyin adı plovdur. Düydən hazırlanaraq, dəmlənərək bişən plov gördüyümüz kimi İngilis və Rus dilində qaynamaq mənası verən varit və bol söz kökü ilə eynidir. Bol, varit, plov. Gördüyümüz kimi, bol kökü Rus və İngilis dillərində fərləşmişdir. Türk dilində isə bir yeməyin adına çevrilmişdir. Və digər bir maraqlı məqamsa, Azərbaycanın milli yeməyi olan xəngəlinin bişirlərək qoyulduğu böyük qaba bulud deyilməsi idi bulud və rus dilində yeməyə həmçinin blyuda deyilir. Bunlar bir təsadüfdürmü? Biz ön türk dilində su sözünün sinonimi olan ubbu kök haqqında daha artıq misallar çəkə bilərik. Gələn bölümdə Biski və budaq sözünün meca formalaşması ilə bağlı danışacağıq. Mən Rəşad Tahiroğlu Unudulmuş Tarixiniz ilə sizinlə görüşmək mədudilər.